IŞİD rəhbəri növbəti dəfə müharibə cinayətləri etmişdir. Onlar raket kompleksləri vasitəsilə Gəncə və digər rayonlara atəşə tutublar. Onlar bu cinayətə görə məsuliyyət daşıyacaqlar. Bizim qisasımız döyüş meydanıdır. Heç bir qüvvə Azərbaycan xalqının iradəsi qarşısında duruş gətirə bilməz. Biz döyüş meydanında həm Ermənistana, həm də bütün dünyaya öz gücümüzü göstəririk. Ermənistan dünya onsuz da sözün demir. Güya Xocalı hadisələrində dünya Ermənistana nə söz dedi ki, indi nə desin? Xocalı hadisələrində heç kim onları məsuliyyətə cəlb etməsə də, biz onları ədalətli şəkildə cəzalandıracağıq. Bugün Gəncə şəhərinin və dinc əhalinin yaşadığı digər yerlərin ermənilər tərəfindən vurulması terrorçu bir millətin beynəlxalq qanunları və insanlığa qarşı qatı cinayətidir. 30 il ərzində Azərbaycan ordusu tərəfindən heç vaxt belə bir hadisə törədilməmişdir. 27 sentyabrdan başlayan müharibədə biz torpaqlarımızı azad etməklə onların hərbçilərini, hərbi texnikalarını və hərbi obyektlərini hədəf almışıq. Torpaqlarımızı işğal etməyə başlayan mülki şəxslərə necə cinayət törədmişlərsə, bu gündə bu sivil insanlara qarşı, özəlliklə qadın və uşaqlara qarşı eyni əməllər törədirlər. Bununla da dünyaya göstərirlər ki, Azərbaycana yönəlmiş aqressiya məhz qorxaq bir düşmənə xasdır. Gecə vaxtı yatdıqları yerdə qadınları, uşaqları, heç bir günah olmayan insanları raketlərlə vurmaq qorxaq, vəhşi, qadın və uşaq qatili terrorçu məxluqlara aiddir. Mənəviyyatsız düşmən torpaqlarımıza azad etdiyimizi və onların məğlubiyyətlərini həzm edə bilmir. Əvəzində sivil insanlara qarşı təxribatlar törədir. Nə dərəcədə insanlıqdan uzaq, yırtıcı olmansan ki, şəhərin heç bir hərbi infrastrukturunun olmadığı yaşayış məhəlləsində gecə vaxtı sakinlər yatarkən raket zərbələri endirilməsinə növbəti dəfə əmr verəsən. Bütün dünya bilməlidir ki, bir Azərbaycanlı kişisi üçün tək mərhəmət uşaqdır və dinindən, dilindən, milliyyətindən asılı olmayaraq uşaq öldürüldüsə, bizim üçün mərhəmət də öldü deməkdir və bir millətin mərhəmət hissini də öldürdünüzsə, bu da sizə nə uşağın atası Azər, nə də bütün Azərbaycan bağışlayar. Düşmənin informasiya müharibəsində və mülki əhalini atəşə tutmasının məqsədi bizim birliyimizi və ruhumuzu sındırmaqdır. Əksinə, hər atılan raket qəzəbimizi daha da artırır. Hər ölən mülki şəxs qisasımızı çoxaldır. Qəzəbimiz və qisasımız son dərəcə yüksək olsa da, biz bu yola niyə çıxdığımızı unutmuruq və bir anda inamımızı itirmirik. Hörmətli prezidentimizin dediyi kimi, bizim işimiz haqq işidir və biz mütləq qalib gələcəyik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.